Şok, şok, şok. Dibini istəməyənləri belə vursun tok, tok, tok. Əzizlərim, bu bir zarafatdır. Bugün sizə təqdim etdiyim evimiz Zabrat Məhəmmədli yolunun üstündə, Kuruqa lap yaxındır. Bundan əlavə əzizlərim, evimiz magistrala da çox yaxındır. Və buradan piyada 3 dəqiqədən də hələ az trasa çatar, elə yaxındır yəni. Bu təqdim etdiyimiz otaq, bura ailə yataq otağı idi. Zalla mətbəxi təqdim etdik. Burada sanuzeldir. Çox təmiz evdir əzizlərim. Qoşa kubikdir, kürsülüdür, sənəti paket qupçadır. İpoteka yolu ilə mümkündür. Qiyməti də vallah əla qiymətdir. 86 min manatdır. Evimizin həyətidir. Evimizin qəşəng dəmir darvazası. Həyətə bir 3 maşın girər ən azından. Evimiz 8 daş yerdən kürsülüdür, qoşa daşdır. Bax, bu da evimizin padvalı, qupqurudur əzizlərim. Çox qəşəng evdir. İnşallah gələndə də görəsiniz. Mənim elə gəlir ki, mənə birinci alıcım bura girən kimi bek qoyacaq.